Öldü Meymə, Qurana and olsun mən. Mən danışdığım oğlan da belə idi. İndi yoxdur da ayrılmışım. Neyinirsən filan ki? Nə işinə sən neyinirsən? Xəbərin oldu da filan kəslər filan şey oldu. Hə, o deyir ha mənə. Özümüzdən başqa hamıdan danışırıq. Danışanda da nəydənsə də. Filan kəs də gördün də necə oldu? Gördüm filan, hə. Keçirəm başqa söhbətə. Yarım saat belə o telefonda mədir. Neyinirsən, heç sən neyinirsən? Sən neyinirsən, sən ne? Evdə vəziyyət necədir? Yemək yemirsən, hə yemişəm. Sən nə yemirsən, mən nə yemişəm? Mən nə yemişəm, sən sakitsə təzdə bir 15 dəqiqə qalırıq belə. Bu mənim, bu da beş yolu. Danışmayan oğlan mən, mən danışan. Bır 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 dırılıyan. Görüşəndə də. Yemək yiyək. Çay iç. Başqa nə istəyirsən? Yox. Maşın sürəndə. Arada çönür ki, mən də yanındayam. Nə olub? Heç də, yaxşılıqdır. Hə, hə. Vəsiyo.